İnşallah hər vaxtınız xeyir olsun. Deməli mən sizə bugün ağac əsəri ilə, yəni iki xarici ədəbiyyatdan danışacağam. Biri ağac əsərindən, bir də Qoca və Dənizin təhlilindən. Ağac əsəri bilirsiniz ki, İvan Krılovundur və çox sadə əsərdir. Lakin sadə olsa da altında bir çox mənalar yatır. Deyir ki, çiynində baltası kəndli gedirdi. Pöhrə bir ağac kəndliyə dedi: "Əzizim, dövrəmdə nə ağac var? Sən çox yaxşı olar ki, bir-bir kəsəsən. Rahatca boy ata bilmirəm artıq. Dən günəş görürəm, nə də ki işıq. Köküm rişə ata bilmir torpağa, küləklər də düşüb məndən uzağa. Heç məni axtarıb araya bilmir, tağ ölüb gövdəmə sarıya bilmir. Mane olmasaydı mənə bu meşə, dərəni tutardı kölgəm həmişə. İndi isə çubuq tək, nap-naziyəm mən. Baltaya əl atıb kəndli də budən. Düşündü dost tək, necə dost tək. Bu ağaca xidmət göstərsin gərək. Tamam təmizləndi onun dövrəsi, digər ki çıxmadı şan şöhrət səsi. Gah günəş ağacı yandırdı, verin fəsadlarını yandırdı, yaxdı, dolu vurdu, gah da gür yağış yağdı. Nəhayət küləklər yıxdı ağacı. İlan dedi ona çox acı-acı. İlan neyinib? Acı-acı. Deyir ki, ağılsız, başına iş açdın özün. Axı sıx meşədə bir yaxşı düşün. Boy atıb görməzdin, quraqlıq, külək. Qoca ağaclar qoruyardılar səni bala tək. Onlar da meşədən bir gün gedəndə, dünyanı tərk edəndə, sən də qalxıb boya başa çatardın, kökünü üstə möhkəm qərar tutardın, yıxılmazdın, elə hey yüksələrdin, bəlkə də tufana sinə gərərdin." Deməli, baxın, əslində çox gözəl mənası var ki, insanın, yəni bir nəfsinə görə, insan yox, ağacın, yəni bir orada sətiraltı məna var da, nəfsinə görə başına gələn hadisələrə baxın. Epikdir, janrı təmsildir, ifadə üsulü təkiyyədir, qafiyə sistemi A, B, B, C kimidir, yəni qoşa qafiyədir. Kiçik sujet varmı? Kiçik var. Mövzusu tərbiyəvidir. Əsərdəki ağacdır, ilandır, kəndidir, kəndinin danışıqlanma yer verilmir. Ağac lovğadır, özündən müştəbehdir, tək bacarığını düşünür. Ona elə gəlir ki, digər iri gövdəli ağaclar onun böyüməsinə mane olur, öz mənafeyi naminə, ətrafında olan digər ağacların məhvinə səbəb olur, sonunda öz məhvinə də səbəb olur. Ağacın başına gələnə günəş onu yandırır, dolu vurur, gür yağış əyir, küləklər yağır. Ondan sonra küləklər yıxır onu. İlan ağacın halına acıyır, onu danlayır, etdiyi səhv üzünə deyir, doğruları söylür. Əsl həqiqət onun vasitəsilə açılır, ilanın. Müəllif öz fikrini onun vasitəsilə çatdırır. Kəndi xeyirxahlar ağacın xahişini yerinə yetirir, ağaca kömək etmək lazım gəldiyini düşünür. Əsərin ideyası isə güc birlikdədir. Yəni mənasını orada demək istəyir ki, yəni o ağaclarla sən bu vaxta kimi bir yerdə idin də, başına hadisə gəlməmişdi. Amma o gedəndən sonra, yəni digər ağaclar başına gələn hadisəni, yəni sən gördün. Deməli, Qoca və Dəniz əsərinin sizə təhlilini danışacağam. Sonra bir dənə qalır xarici ədəbiyyatdan Çingiz Aytmatov. Qoca və Dənizdə əsər, belə deyək də, birinci hissəsində görürük ki, iki avaralı balaca qayıq da Qovsimdə tək başına balıq tutur. Harda? Qovsimdə. 84 gün idi ki, balıq tuta bilmir, əli boş qayıdırdı. İlk 40 gün balaca oğlan da onunla idi. İlk neçə gündə, 40 gündə balaca oğlan onunla idi. Oğlanın valideyni qoca haqqında uğursuz adamdır deyib, onu qocaqdan uzaqlaşdırırlar. Düşün, başqa səhnədə obrazların haqqında uğursuz söhbəti var. Oğlan başqa qayığa keçəndən sonra ilk həftədə 3 iri balıq tuta bilir. Lakin qocanın balıqçının əli boş qayıtması oğlanı kədərləndirir. Bu yerdə qocanın bədii portreti yaradılıb, necə olması və s. Qoca olsa da gözlərində gəncir ehtirası vardı. Qocanın adı Santiago'dur. Bunu balaca oğlanın müraciətindən bilirik. Oğlan biraz pul topladığını, dənizə onunla gedəcəyini bildirir. Qoca etiraz edir, indiki yerinin yaxşı olduğunu, bəxtinin gətirdiyini bildirir. Oğlanın atasının təkidi ilə ondan uzaqlaşdığını, kimin təkidi ilə? Atasının təkidi ilə ondan uzaqlaşdığını, atasının onun bəxtinə inanmadığını, uşaq olduğu üçün atasının sözünə baxmalı olduğunu bildirir. Sonra terras restoranına gedib pivə içirlər. Restorandakı balıqçılar qocanı görüb zarafat edirlər. Qoca zarafatdan incimir, yaşlı balıqçılar ona acıyır, hörmət edirlər. Bəxti gətirən balıqçılar balığın içini çıxarıb soyuducuya doldurur, sonra Havana bazarına aparırlar. Köpək balığı tutanlar balığı balıq zavoduna təhvil verirlər. Oğlan Santiago'dan xahiş edir ki, sabaha onun üçün sardina tutsun. Oğlan 5 yaşından Santiago ilə balıq tutmağa gedirmiş. Köpək balığı tutmaqlarını xatırlayırlar.
İkinci hissədə qoca oğlana, əgər mənim doğma oğlum olsaydın, səni özümlə dənizə aparardım. Heyf ki, başqasının oğlusan, həm də uğurlu qayığa düşmüsən. Sardina tutmağa bir də icazə istəyən oğlan qocanın razılığı 2 dənə sardina gətirir. Qoca balıq yemini oğurladığını soruşur. Oğlan pulla aldığını, amma imkan olsa çırpışdıra biləcəyini də deyir. Qoca uzaqlara getmək fikrində olduğunu bildirir. Sonra söhbət korluq haqqında olur. Oğlan qayıqçısının yaxşı görmədiyini deyir. Qoca təəccüblə onun çanaq balıq tutmağa getmədiyini, bəs nədən gözlərini zəif gördüyünü soruşur. Oğlanın sən ki Moskit sahillərini gedib çanaq balıq tutmusan, niyə kör olmamısan sualına qoca, çünki mən qəribə qocayam cavabını verir qoca elə öz dilindən. Qoca səhər lap tezdən hava işıqlanmazdan hazırlaşıb səfərə çıxır. Başqa qayğılar da vardı. Hərə bir səmtə gedirdi. Qocanın sevdikləri arıcıl olaraq qanadlı balıqlar, su qaranquşları və dəniz. Qocanın dənizdəki dostları qanadlı balıqlar idi. Quşları da sevirdi, həm də onlara yazığı gəlirdi. Daimdən axtaran, amma dimdiyini heç nə keçməyən su qaranquşlarının halına acıyırdı. Onun su qaranquşları haqqında düşüncələri onların həyatı bizimkindən də ağırdı. Okean belə amansızdır. Su qaranquşu kimi zəif quşu niyə yaradıb? Niyə? Nə elədin ilahi ilə? Niyə yaratdın? Bax, bu ilə analogiya təşkil etmək olar. Qoca dənizi də sevirdi. İspaniyada dənizdə la mar, yəni pəri deyirdilər. Qoca üçün dəniz hər şeydir, həyatdır. Dan sökəndə tilovları suya atdı. Tilovların birincisi 40, ikincisi 75, üçüncüsü 100, dördüncüsü 125 sajen dərinliyə düşür. Qoca qarmaqlara cərgə ilə sardina taxmışdı. Nə eləmişdi? Sardina qarmaqlara. Qarmaqlar yarımdairə yem çələngi ilə əmələ gətirir. Balıqlar şirinliklənib aldanır. Oğlanın verdiyi bir cüt tunes balığının ən dərinə atdığı qarmağa keçirmişdi. O biri 2 tilovdan birinə adi skambria, digərinə sarı umri balığı taxmışdı. Deməli, o biri 2 tilovdan oğlan verdiyi bir cüt tunes balığı ən dərinə atdığı, bu dördüncüyə ən dərinə atdığı ora nə olur orada? Bir cüt tunes, o biri 2 tilovdan birinə skarambia, digərinə sarı umrin balığını taxmışdı. Üçüncü hissədə 2 saat keçib çox uzaq yalnız 3 qayıq görünür. Qoca biraz yatıb dincəlmək barədə düşünür. Çubuqlardan biri suya sarı əyilir. Qocanın ardıcıl hərəkətləri kəndiri götürür. Kəndir dartılır. Burada xırda balıq olmaz, yəqin iri balıqdır deyə düşünür. Kəndiri bərk tutur, sakitlik olur. Düşünür ki, balıq harasa getdi, qarmağa düşmədi. Ağır təkan baş verdi. Balığın çox nəhəng olduğunu hiss elədi. Öz işini görür, kəndiri buraxır ki, balığı tuta bilsin. Kəndiri keçmiş balıq üzür, qayığı özü ilə aparırdı. Dəniz domuzları görünür. Qoca onları qanadlı balıqlara bənzədir. Deməli, qanadlı balıqlara dəniz domuzları. Tilova düşən balığa da yazığı gəlir. Dördüncü hissə balıq dövrə vurur, qayığa yaxınlaşırdı. Qoca nizə ilə balığın sinəsindən vurur. O balığı 3 yerindən, burnundan, ortasından və quyruğundan vurur. Onun əlləri və beli ağrıyır. Düşüncələri qan çox axıb, zəhərlənmə olmaz, əllərim tez sağalar, şorsu dərmandır, körfəzin lehməli su dünyada yaranan birinci dərman. Bununla belə balığı qayığa bağlaya bilir. Bir köpək balığı yaxınlaşır, o balığın quyruğundan iri bir parça qoparır. Qoca insan onun beyninə saplayır. Tutduğu balıq didilib eybəcər olmuşdur. Sonra kaş bu balıq tutmazdım deyə peşmançılıq çəkir. Baxın burada. Bu hissədə bəkdən deyil. İnsan övladı məğlubiyyət üçün yaranmayıb. Onu məhv etmək olar, məğlub etmək olmaz. Köpək balığını öldürdüyünə peşman olur. Anlayır ki, ucuz başa gəlməyəcək, həngamə qabaqdadır. Qayığa 2 köpək balığı yaxınlaşır. Onlar qocanın tutduğu balığı parçalayır. Qayıq təkandan az qala aşırdı. Qocanın topusu da yoxa çıxır. Əli ilə zərbələr endirir. Köpək balıqları qayığı 4 tərəfdən dövrəyə alırlar. Onlar balıqdan bir parça qoparıb gedir. Dövrə vurub qayıdırdılar. Ən sonda balıqların biri şikarın başını qoparır. Sondur artıq. Bu son hücum idi. Artıq yeləsi bir şey qalmamışdı. Qayıq sahilə tərəf üzdü. Səhər tezdən oğlan komaya baş çəkməyə gəldi. O qocanın rahat nəfəs aldığını görəndə sevindi. Balıqçı sahildə qocanın qayığını araya alıb qayığa bağlanmış nəhəng skeletə heyrətlə baxır, onu ölçürdülər.
Deməli, təhlilinə baxanda görürük ki, epik növdədir, povest janrındadır. Hadisənin ifadəsi təhkiyə və təsvirdir. Mövzusu balıqçı həyatı. Müəllif məşhur Amerika yazıçısı Ernest Hemingway-dir. O bir müddət Kuba sahillərində yaşayıb, balıq ovuna gedirmiş. Həyat hadisələrini, insanların qəlb dünyasını heyrətamiz reallıqla əks edən misilsiz sənət nümunəsidir. Baş qəhrəman qoca balıq Santiago'dur. Onun kasıb daxmadan, sınıq salxaq qayıqdan bir neçə kilo və yamaqlı balıqçısı ondan başqa heç nəyi yoxdur. Lakin onun zəngin mənəviyyatı, böyük iradəsi, tükənməz gücü var idi. Əsərin əvvəlində balaca oğul söhbətinin o xarakterin bəzi cəhətləri aydınlaşır. Onun düşüncələri və dənizdəki davranışları, həmçinin heyvanlar haqqında fikirləri xarakterini açan mühüm amillərdir. Əsərdə insan, digər canlılar və təbiət əlaqədə verilir. Əsərdə insanın ucalığı, tükənməzliyi, dönməzliyi ön plana çəkilir. Qocanın qanadlı balıqlar, su göyərçinləri və dəniz sevməsi səbəbi elə onun öz düşüncələri ilə bax bunlar sevməsi bağlıdır. Qocanın dəniz donuzları haqqında fikirləri də ona aydın düşüncəni xəbər verir. Əsərin ideyası qocanın öz sözlərlə verir. İnsan övladı məğlubiyyət üçün yaranmayıb. Onu öldürmək olar, amma məğlub etmək olmaz. Bu da dünya ədəbiyyatından 2 əsər, Ağac və Qoca və Dəniz. İnşallah növbəti dərsdə artıq mən sizə Çingiz Aytmatovun yaradıcılığından və Gün var əsrə bərabər olan o əsərini danışacağam. Sağ olun.